çıktı. Pişti? Yok, bu pişti değil, bu su buhardı. Buhar? Ha da buhar, buhar da sudur. Sudur? Ha, sudur. Ah, su axır, ama bu göğe kalkır. Ha da bu o kadar yüngülleşir ki göğe kalkır. Kaka, axı evvelden su axırdı, indi göğe kalkır. Ben senden incirdim, küstüm. Niye küsürsen, indi ben seni başa salarım. Birinci stekanı koyuruq bura. Sonra isə nəlbəkini götürürük və buxara tərəf tuturuq. Qaqa damcı. Yavaş-yavaş damcılar əmələ gəlir. Hə, damcılar. Sonra isə bu damcıları buraxdanda artıq görürsən ki, bunun tərkibindəki sudur. Aha. Başa düşdün? Mən bunları həyat biliksi dərsində öyrənmişəm. Orada mənə bunların hamısını öyrədiblər. Durdum. Nə yaxşı şaşk, mən də məktəbə gedərdim sanki, hər şey bilərdim. Müasir məktəb kurikulumları övladınızda maddələrin və hadisələrin təbiətinin öyrənmək üçün kiçik təcrübələr aparmaq və nəticələri izah etmək bacarığı formalaşdırır. Azərbaycan Respublikası Təhsil Nazirliyi.